Rusiyada 6 yeni strateji silahdan biri ordunun döyüş növbəsinə verilib. Rusiya Federal Kosmos Agentliyinin rəhbəri Yuri Borisov Sarmat adlı qitələrarası ballistik raketin istifadəyə hazır olduğunu açıqlayıb. Rusiya Prezidenti Vladimir Putin tərəfindən 2018-ci ildə ictimaiyyətə təqdim edilən raket ondan çox nüvə başlığı daşımağa qadirdir və bu ölkənin Müdafiə Nazirliyi 18 min kilometr mənzilli olan Sarmatı geniş hədəf diapazonuna görə dünyanın ən güclü raketi adlandırırlar.